Adenoid burunda limfoid toxumasının böyüməsidir. Adenoidin yaranma səbəbləri uşaq vaxtı baş verən allergik xəstəliklər, tez-tez virus infeksiyalarına yoluxmalar, təbii ki, immun sisteminin zəifliyi və irsi faktorlarda danılmazdır. Adenoid zamanı burun tutulması, burundan tez-tez ifrazatın axması, təngi nəfəslik, yuxunun pozulması, gecə enurezin baş verməsi, yaddaş zəifləməsi kimi əlamətlər görürük. Adenoidin müayinəsi zamanı qızıl standartımız endoskopik müayinədir. Bu zaman biz burun yollarını bütünlükdə görürük və ən son olaraq burunun arxa divarında limfoid toxumasının böyüməsini və dərəcələrini qiymətləndiririk. Adenoid toxumasının böyüməsi zamanı yuxarıda qeyd etdiyim əlamətlər varsa, vaxtında müraciət etmək vacibdir. Çünki 1-2 dərəcə böyümədə dərmanla müalicə edirik, 3-cü dərəcə böyümədə isə artıq əməliyyata göstərişdir. Burun ətinin böyüməsi zamanı gecikmiş müraciətlərdə adenoid tip üz quruluşu yaranır, üst çənə önə, alt çənə isə arxaya doğru inkişaf edir və eşitmənin zəifləməsi eyni zamanda ürəyə ciddi təsirlərini görürük.